Avropada məskunlaşmış internet TV yayımçıları Qurban Məmmətli və Tural Sadıqlı Azərbaycanda onlara qarşı irəli sürülmüş ittihamlarla razı deyillər. Azərbaycan Respublikası Prokurorluğu onları və daha bir neçə nəfəri kütləvi ixtişaşlara hakimiyyətə qarşı zorakılıq etməyə çağırmaqda ittiham edərək barələrində beynəlxalq axtarış elan edib. Qurban Məmmətli və Tural Sadıqlı internet platformalarındakı kanallarında hakimiyyətə tənqid məzmunlu materiallar yayınlayıblar. Azərbaycan dövləti əleyhinə heç bir açıq və yaxud da ki, gizli çağırış etməmişəm. Konstitusion dəyişikliyi və s. uydurduqları maddələr əsasında mənə cinayət işi açmaqları və axtarış verməkləri absurddur. O, ittihamların onun ümumi fəaliyyətini nəzərdə tutduğunu düşünür. O, fəaliyyətinin göz qabağında olduğunu və yalnız Azərbaycan rəhbərliyini tənqid etdiyini deyir. Hüquqşünas Qurban Məmmədov deyir ki, o, insanları yalnız konstitusion hüquqlarını qorumağa çağırıb. Və burada ixtişaşlara çağırış olmayıb. Və əksinə, hüquqşünas kimi insanlara izah edib ki, vətəndaşlar yalnız məmurun, polisin qanunu tələbinə cavab verməlidir. Qanunsuz tələblərə əməl edilməməlidir. Cənab Məmmədov söyləyir ki, Baş Prokurorluğun məlumatında qeyd olunan 51 olan bir qrup şəxs ifadəsi tamamilə əsassızdır. O deyir ki, qurumun məlumatında adları çəkilən şəxslərlə heç bir əlaqəsi olmayıb. Baş Prokurorluq bildirib ki, Avropanın müxtəlif ərazilərində yaşayan bir neçə Azərbaycan vətəndaşı Orduxan Bəbirov, Qurban Məmmədov, Tural Sadıqlı və başqaları barəsində elan edilən axtarış qərarı icra edilməsi üçün Daxili İşlər Nazirliyinə, Dövlət Təhlükəsizlik Xidmətinə və Interpolun Milli Mərkəzi Bürosuna göndərilib. Həmin şəxslərin yerinin müəyyən edilərək Azərbaycana ekstradisiya edilməsi istənilir. Baş Prokurorluğun məlumatında adları çəkilən digər şəxslərin bu ittihamlara münasibəti bəlli deyil. İlkin Həsənov, BBC, Bakı.